Biləsuvar, Neftçala və Salyan rayonlarında Sən bizə əmanətsən kompozisiya tamaşasının nümayişi olub. Prezident yanında Gənclər Fondunun maliyyə dəstəyi, Cənub Regional Televiziya Şirkətinin tərəfdaş təşkilatçılığı ilə reallaşan layihə hər iki rayonda gənclər və məktəblər qarşısında təqdim olunub. Cənub Regional Televiziyasının əməkdaşı Orxan Cahangirin Sən bizə əmanətsən adlı kompozisiya tamaşasının təqdimatı Salyan Kukla Teatrında baş tutub. Daha sonra səhnədə nümayiş olunan Xocalı həqiqətlərini əks etdirən video çarxın fonunda Nəcəb bəy Vəzirov adına Lənkəran Dövlət Dram Teatrının aktyorlarının ifasında Xocalı kompozisiyası tamaşaçılara təqdim olunub. Tamaşada azərbaycanlılara qarşı zaman-zaman ermənilər tərəfindən törədilən vəhşiliklər göstərilib və bu vəhşiliklərə müasir Azərbaycanın memarı Ulu Öndər Heydər Əliyevin qayıdışı ilə son qoyulması bir daha tamaşaçıların diqqətinə çatdırılıb. O zaman çətin anlarını yaşayan Azərbaycan xalqı öz xilaskarına üst tutaraq onun Azərbaycana qayıtmasını istədi. Bu insanların səsinə səs verən milli lider xalqın təkidli tələbi ilə siyasi hakimiyyətə qayıtdı. Elə bu qayıdışı ilə Azərbaycanı bəlalardan xilas etdi və bugünkü güclü müstəqil Azərbaycan dövlətinin əsasını qoydu. Bu həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması, baş verən hadisələrə hüquqi siyasi qiymətin verilməsi söylənilən şeirlərdə, çıxışlarda bir daha qeyd olundu. Sən xalqa arxalandın, xalq sənə arxa durdu. Arxası dağ olanın gücü tükənməz dedi. Bildirək ki, kompozisiya tamaşa Neftçalada və Biləsuvar rayonlarında da nümayiş olunub. Aytən Sakitqızı, Vüqar Məlikov, Salyan.